Salam, hər vaxtınız xeyirli olsun. Yasamal rayon məhkəməsində Abid Qafarovun növbəti məhkəməsi gedir. Hakim isə 15 dəqiqə vaxt təyin elədi. Həbs olunacaq. Məni məhkəmə zalından buraxmırdılar. 5 dəqiqə izah eləyəcəm. 5 dəqiqə orada saxlayıblar. Hamıya baxın. Qoyun danışsın da. Olmaz. 5 dəqiqə məni orada saxlayıblar. Qoyun danışsın. Buyurun Abid Bey. 5 dəqiqə məni zalda saxlayıblar. Sanki bilmirəm ən ağır cinayətkar kimi rəftar olunuram. Qarşımı fiziki olaraq kəsirdilər. Baxmayaraq ki təhsilsizlik prezumpsiyasını xatırladıram. Və məhkəmə administrativ işçilərini ölkəmizin anayasasına itaətə çağırıram. Çox kobud, çox qaba rəftar olunur. Bilin ki həbsim gerçəkləşdirildiyi halda dəhşətli işgəncələr məni gözləyir. Bunu belə də bilin. Ar olsun. Ar olsun. Ar olsun. Ar olsun. Mən hələ azadlıqdayam. Mənim azadlıq hüququmu heç kim əlimdən ala bilməz. Bunlar alırlar. Hələ heç bir qətnamə yoxdur. Məni bu cür saxlayırlarsa, təsəvvürünüzə götürün ki, mən həbsdə olanda nələr yaşanacaq. Buradan səslənirəm. Bakının, Azərbaycanın kişilərinə bugündən sizin üçün də var, indidən ayıq olun. Mənim apardığım iş fəqət dövlət və dövlətçiliyə xidmət idi. Tərtərdə zorlanmış əskər və zabitlərimiz bayraq üzərində, hətta onların bəziləri öldürüləndən sonra qadın ailə üzvlərinin zorlanması Azərbaycan xalqının milli qeyrətinə yönəlik bir faciədir. Xocalı faciəsi tətilə gedib Antaliyaya. Bunu belə də bilin. Həmin cinayətdə adı hallanan generallar hələ vəzifə və səlahiyyət başında olduğuna görə abidlər, İlham Aslanoğlular mütləq həbs olunacaq. Bunu belə də bilin. Bu qazilər sadəcə alətdir, alət. Mən təəssüf eləyirəm, kəş 5 manatlıq əxlaqsız qadın üzvə saxlayardılar. Və buradan Qazi İnstitutuna,
özünü hörmətli bilən qazi institutunun fərdlərinə səslənirəm. Bu ləkə sizə vuruldu. Siz bu ləkə ilə yaşamalı olacaqsınız. Mən təəssüf eləyirəm. Azərbaycanda əxlaqsız qadın qəhəti idi. Hə? Bax, bunu eləyir bu hakimiyyət sizi belə-belə idarə eləyir. Qazilər qarışıq elan olundu. Nə baş verdi sonra? Və hətta bir-birləri ilə davə eləyirlər ki, ərzənizi geri götürün. Nə oldu? Nə baş verdi? Yasamala gələndə geri götürmədilər. Üzr istəyirəm. Burada zaten iddia ərzəsini tanış olan burada hüquqşünaslar kifayət qədər var. Mətbuatda da yayılıb. Ümumiyyətlə, xüsusi ittiham qaydasının heç bir tələbi ödənməyib. Vaxt göstərilməyib orada. Vaxt yox deyil. Hansı nəzərdə tutulan cinayət hansı gündə, hansı saatda baş verib? Yazın may ayında. Nədir, mən may ayında bir ay nəsə iş görmüş, hə? Yox, sadəcə qazilər o qədər özlərinə arxain idi ki, mən həbs olacaq. Məni şantaj eləyəcək qədər özlərində cəsarət tapırdılar. Filan şeylər yoxsa diyanı yərzə üstündə. Bizim məhkəməmiz məhkəmə olsa, milyon dana bu cür mən 3 manatlıq qazi gəldi yansın üzümə. Mənə kar eləməz. Bizim ölkəmizdə məhkəmə yoxdur. Məzhəkə, klonada, maski şov, ne istəyirsiniz adlı qoyun. Yəni, insanın əgər Allahın mənə tanıdığı azadlıq hüququnu bir hakim mənim əlimdən alırsa və o qərarı dövlətimiz adından verirsə, inanın, gələcək nəsillər bizim cəmdəyimizə tüpürəcək belə bir dövlət olaraq miras bıraxdığımıza görə. Və bunu belə bilir, 38 il tək adamlı kamerada yatmağa hazıram və mənim həbsim bir il gecikib. Bir il bundan qabaq həbs eləməliydilər məni. Artıq ox yaydan çıxıb, Azərbaycan xalqı tərtər faciəsini bilir, biraz az zorlanmış qadınlar da danışacaq. Bunu belə də bilin, ölkəmizdə faciə baş verir. Bu məhkəmə isə sadəcə mariyonet qadı. Azərbaycan xalqına qarşı cinayəti əsaslandıran, işgəncələr altında öldürülən kişilərə vətən xaini adı verən bax bu məhkəmə institutudur. Necə olur ki, hərbi bıraqlıq? Hikmət Həsənov, Xanlar Vəliyev, Şəfaət İmranov, qəbrək Şəhriyar, qəbrək! Yaxın gəl Şəhriyar. Qəbrək! Bax! Abid Cəfarovun balalarını adlar, qoyanlar, balalarını adlar. Bax, qazı qardaşınız, qazilə. Afrel qazisi, afrel qəhrəmanı. Olmazın zülümlər olunub. Həmin generallar səlahiyyət başındadır. Bilin, konstitusiyanın 8-ci maddəsinə görə ölkədə məhkəmələrin müstəqilliyinə dövlət başçısı təminatçıdır. Siz bu müstəqilliyi görürsünüzmü? Yoxdur. Azərbaycanda məhkəmə müstəqilliyindən söhbət gedə bilməz. Yoxdur, unudun. Bu kişiləri işgəncələri dəfələrlə müraciət ediblər. Nə oldu, heç kimi? Qadınlar olduğuna görə demirəm, hansı qeyri-insani, qeyri-əxlaqi işgəncələrə məruz qalıblar. Dəfələrlə müraciətlər olunub məhkəmələrə. Həmin generallar azadlıqda bəziləri Dubaya, Antalya gedir dincəlməyə. Abid Qafurovu ekspres məhkəmə ilə həbs eləmək istəyirlər. Qələt eləyirlər. Qələt eləyirlər. Adaletli məhkəmə eləyirlər. Bitecək. Allah məhkəmə. Bəli, və mən həbs olunacaq. Mən ziyalıyam, mən yazıçıyam, mən prognoz verə bilirəm. Bunu belə də bilin. Hakimin rəftarından bizə çox şey ayrıldı. Qəlim olsun hakimə. Ər olsun. İnanın. Ər olsun. Ər olsun. Rauf Daşdəmirov. Elə hakimlərə ər olsun. Hakim Rauf Daşdəmirovdur.
Bu hava hakimdir ki, Əli Əliyevi 6 ay həbs eləyib. Vəssalam. 6 ay Əli Əliyevi həbsə atıb. Vəssalam. Bu hakimdən, Rauf Daşdəmirovdan ədalət ummaq, Əzraildən övlad ummaq kimi bir şeydir. Vəssalam. Qətiyyən gözləməyən bu məhkəmədən ədalət. Hətta əgər möcüzə baş verərsə, mən inanmıram. Bu soxozoqda Həzrəti İsa olsam da bir möcüzə icad edə bilim. Allah eləyə vahidə rəhmət edir. Möcüzəni xalq yaradır. Bir möcüzə baş versə də belə. Sakit ol, sakit ol. İki gün geç, iki gün tez həbsim reallaşacaq. Bunu belə də bilin. Mən nə ilkəm, nə də sonam. Amma bu kişilərin haqqı mütləq bərqərar olunacaq. And olsun tövşiyə tövşiyə çapan atlara. And olsun dırnaqlarından qığılcım çıxan atlara. And olsun süp vaxtı həmlə edənlərə. Məzlumların qisası ağır olacaq. Məzlumların qisası ağır olacaq. Dedi sözlüyü qutardı da, oldu. Sakin olun, məhkəmənin hökmünü gözləyirik. Sakin. Xahiş edirəm, məsələ söyləmək. Hal-hazırda Yasamal rayon məhkəməsində Abid Qafarovun məhkəməsi gedir. Birazdan məhkəmə hakim qərar oxuyacaq. Birazdan məhkəmənin qərarını sizlərə bildirəcəyik. Ədalət öldü bir dəfəlik bilir. Bu gündən hamısın var. Gəlin mənim sizin. Canımı da verəcəm, qanımı da verəcəm. Baba baba bu torpa, bu xalqın uğrunda. Ədalət öldü. Müharibə başlayacaq bundan sonra. Müharibə. Birazdan məhkəmənin qərarın, daha doğrusu hakimin verdiyi qərarı yenidən canlı yanda sizlərə bildirəcəyik. Hökm hakimindir burada. Ədalətli verəcək, ədalətsiz verəcək Allah bilir onu. Bu da sakit ola yetsə, nə bilək ki, başqa sağlıq. Abid Qafarov hakimin qərarına etiraz edir, vəkilini dəyişdirib, yeni vəkil 15 gün vaxt istəyib. Hakim verməyə, birazdan qərarını sizə bildirəcəyi canlı yayımda. Hələlik sağ olun.